Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Nazirliyinin İnsaylı Hərbi Hissəsinin Hərbi Qulluqçusu Əsgər Abdullayev Hüseyin Arif oğlunun düşmən tərəfindən odlu silahdan açılmış ateş nəticəsində yaralanması barədə Qubadlı Hərbi Prokurorluğuna məlumat daxil olmuşdur. Bu barədə Oxu24.com Baş Prokurorluqdan bildirilib. Daxil olmuş məlumat əsasında Qubadlı Hərbi Prokurorluğunun işçiləri tərəfindən izahatlar alınmış Hərbi Prokurorluğun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları ilə birlikdə müvafiq işlər görülmüş və digər hərəkətlər icra edilmişdir. Fakt üzrə Qubadlı Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 29.120.2.12 maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilmiş, müvafiq ekspedisiyalar təyin edilmiş və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilmişdir. Hazırda istintaq davam etdirilir. Qanunvericiliyin və beynəlxalq hüququn hamılıqla qəbul edilmiş norma və prinsiplərinin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsini təmin olunacaqdır. Allahdan hər birimizə şəfa diləyirik.